Çox sağ olun, hörmətli xanım sədər. Hörmətli Tahir müəllim, e, ola bilər mən kifayət qədər açıq aydın izah edə bilmədim, üzrə hesab eləyin. Bu ə, qanun layihəsi yol hərəkət qaydaları ilə bağlı deyil. Bu ə, qazda, qazların təhlükəsizliyi, onların təminatı ilə bağlı məsələdir və bunu layihənin nə Sinqapurla, nə də bu layihə ilə əlaqəsi var. Və burada əsas artım hüquqi şəxslər üçündür, MTK-lar üçündür. Burada əsas artım dediyiniz 300-400% və əsvəfli şəxslərlə bağlıdır. Hansı ki, vəsvəfli şəxslərin məsuliyyətidir, o təminatı həyata keçirməlidir. Bəli, istehlakçılar üçün də cərimə var. İndiki cərimə 100 manatdır. İndi təklif olunur 200-400 manat arası. Və burada da hər birimiz məsuliyyətli olmalıyıq. Heç kim istəməz ki, kimsə məsuliyyətinə görə kimsənin övladı, yaxını həlak olsun. Sabir müəllimin sualı ilə bağlı onu qeyd eləmək istəyirəm ki, bütün cərimələr dövlət büdcəsinə gedir. Və cərimələrin müəyyənləşməsi ilə bağlı bu bizdə də çoxlu müzakirələr olub burada. Bu inzibati xətalar məcəlləsinin 25-ci maddəsi ilə müəyyənləşir. Cərimələrin fiziki şəxslər üçün, hüquqi şəxslər üçün, o cümlədən vəzifəli şəxslər üçün meyarı hansıdır? Dəyimmiş zərərə görədənə qədərdir. O, yəni meyarlar hamsa orada təmin olunur və bu qanun layihəsi də bizə gələnə qədər o meyarlar əsasında müəyyənləşir. Yoxsa bunu kimsə 200 manat deyir və madder belə deyil. O 25-ci maddənin ə, formatına uyğunlaşdırır. Aidin müəllimin sualı ilə bağlı onu qeyd eləməyirəm ki, Aidin müəllim, hazırda inzibati cərimələrlə bağlı yuxarı orqanlara və məhkəmələrə müraciət edə bilərlər vətəndaşlar. Məhkəməyə bu aparmaq olar şikayətdən şikayət verə bilərlər. Və hazırda ölkəmizdə də vətəndaşlara Vəkillər Kollegiyasının dəstəyi ilə də pulsuz hüquqi yardımlar göstərilir. Bunu dövlət də dəstəyini verir. Məsələn dünənləri Birsabirabadda vətəndaşlar üçün pulsuz hüquqi yardım layihələri təkeçirdir və bu dəstəklə ki göstərilir. Ona görə qeyd edənlərə nəzər alaraq və nəzərə almaq lazımdır ki, bu layihə vətəndaşlarımıza qarşı deyil. Bu layihə hadisələrə qarşıdır. Hansı ki, insan həyatına səbəb olur. Onlara qarşıdır. Ona görə xahiş edirəm hər kəsin layihənin dəyindən səs verəcək.